Pazar olsun. Neçə dəfə bu ödəklər? 9 manat. Qal yoxdur. Şükür, şükürlər. Burada da var. Bunlar neçədir o yer? Bu cüzələr neçədir, ördək cüzələri? 5 manat. Bu çerebilis cüzələri? 2 manat 50 qəpik. Abi yeşə çerebilislər nəsə? 7 manat. Bunlar nə xoruzlardır belə? 8 manat. O, çox yumurtiyyət yoxlar xoruzları. Nömrə deyə bilərsən bunlara görə? Nə oldu? 77 332 21 32. Bir də sizdən artıq dədədə xaikim var. Səhifəmizdə bir dənə maşinlik var. Zəng eləyir, düzüb qoşur nisiyə. Verməyin, qardaş. Nağdı kim istəyir, pulunu versin, alsın. Nisiyə heç kimə verməyin, qardaş. Xaik eləyəm sizdən. Allah köməyinizdə olsun. Bazarın olsun, qardaş. Neçədir bu sorpalar? 6.50-yə. 6 manat 50 qəpik. Endirim məni elədi. Kampanya? Hə, ondan aşağı yer oldu. Və bu fərələr? Eynidir. Eyni maldır, eyni qiymətdir. Nömrə deyə bilərsən bizə? 070 576 0043. Bir də qardaş, yenə sizdən bir xahişimiz var. Buyurun. Kimliyindən asılı olmayan, nisiyə istəsənə heç kimə verir. Şey, nisiyə mal verin. Allah ömür verir. Bazarınız olsun. Var olsun. Bazar olsun. Neçə dətib tüyoxlar? 10 manat. Biri 10 manat. Bəli. Yumurtiyallar. Yumurtiyan tüyoxlardır, bəli. 950 ilə də vermək olur. Nömrə deyə bilərsən bizə? 055-750-30-06. Xeyli bazarın olsun, qardaş. Bazarınız olsun. Həmiz bazar olsun. Neçədir bu hashtag var? 25 manat. 25 manat. Üstü yoxsa təki? Təki kazanır. Təki 25 manat. Və bunlarla ördəklərimiz atar. 20 manatdır. 20 manatdan. Və bu yaponkalar? Yaponkalar 10 manat. Bir dənəsi 10 manatdan. Nömrə deyə bilərsən? 050 050 487 487 15 25 25. Xeyirli bazarın olsun. Sağ olun. Çeyrək qiymətlərini deyərəm. Neçənə başlayacaq? Bazarınız olsun. Ördəklər. Qasada sordu. Bayram bundan dərdin sən? 4-ü 100 manat. 1.50 manat da belə deyək. 25 manat. Yəni 25 manat. Bax, xoruzu. Xoruzun qiyməti 60 manat. Xoruzun qiyməti 60 manat. Bax, bu tutuşlar kimindir? Bu qədər. Onlar neçədir? 15 manat. Biri 15 manat. Qəfəsiz at istəsələr neçə verərsən? Qəfəsiz atamızın bir yer istəyən olsa 45 manat verərəm. Üçü bir yerdə evli işçilik 45 manat. Hələ, hamısı bir yerdə 45 manat. Güzələrdir şimdi. Yox, şalarındır. Qulağı neçə edə bilmişsən? Sən onda bu tutuşlarına görə bizə bir nömrə deyir, hə? 055 730 1423 1423. Xeyli bazarın olsun, qardaş. Yox, hala heç nə yox. Bazarın olsun, qardaş. Neçə dəsə bu yaponkalar? Bunlar üstü 26 manat dəsə. 26 manat. Bəli. Bu külü nədir elə? Bu külü yeri düzədir. Və bunlar? 12 manatdan bunlar. 12 manatdan da olar. Ha, bu yaponkaları. Bu yaponkaların da şeydir.
14 manat, 15 manat. O üç tane var ya. Açıyorum onları ses atıp ne nömrə dedim? 070 588 588 48 48 48 48 Xeyli bazar. Doşanlar kimindir bu? 24 manat. Servisler 6 manat 50 gel. 6 manat 50 gel. Pazarınız olsun. Pazarın olsun. Şahir topum da olsun. Neçə də topu qoyur? Aksakalo 100 manatdır. Babı düzələ. Selebi. Like. 25 nə. Bir dənəsi 25 manatdır. Babı Ona gümüşü 20 manat. Nömrə deyə bilərsən? 055-434-3131. Allah xeyir versin, bazarınız olsun. Müşkalan yarısı olmadığı için qiymət deyə bilməyəcək, amma belə çəkdik. Günlük yoxdur, bazarından bu qədər dəyərli izləyicilərimiz. Sizlərdən də xahişimizdir ki, videolarımızı görəndə kanallarımıza abunə olmağı və videolarımızı bəyənməyi yaddan çıxartmayın.